televiziyalar sədrlərinin özlərinin marağı yoxdur ki, televiziyada dilimiz formalaşsın, dilimiz normaya düşsün, ədəbi dilin normaları olsun, özlərinin marağı yoxdur. Televiziya proqramlarında Azərbaycan ədəbi dili araşdırmalar, təhlil, rəy və təkliflərin hazırlanması layihəsini gerçəkləşdirən Azadlıq Hərəkatçıları İctimai Birliyinin mətbuat konfransı keçirilib. Aprelin 22-sində Beynəlxalq Mətbuat Mərkəzində baş tutan konfransda Azərbaycan Milli Elmlər Akademiyası Dilçilik İnstitutunun, ali məktəblərin dilçilik kafedralarının əməkdaşları və jurnalistlər qatılıb. Layihənin rəhbəri Təhmasib Novruzov monitorinqin özəlliklərinə diqqət çəkib. Məqsəd də ondan ibarətdir ki, ekspertlər tam obyektiv araşdırmanı aparsın, protokollar, bax, burada mən sizə göstərim. Bu formada nömrələnmiş protokollarda, deməli, dinlənilmə keçiriləcək, müşahidə keçiriləcək, burada protokolun əksini tapacaq, bu protokolu mən qəbul edeyim, hamısını yığacaq və bunların əsasında da yekun arayacaq. Yəni, konkret faktlar. Günü, saatı, dəqiqəsi göstərilməklə filan gün, filan vermişlər, filan aparıcı bu kəlmələri işlətdir. Telejurnalistika və media dili mütəxəssisi Qulu Məhərrəmli dilin qorunmasında vətəndaş cəmiyyətinin önəmindən danışaraq bildirib ki, Dilçilik İnstitutu elmi mərkəzdir. Onun hər hansı televiziyaya göstəriş vermək yetkisi yoxdur. Hamının gözləntisi var, hamının umacağı var. Hamı elə bilir ki, bu dildə nə proses gedir? Dilçilik İnstitutu əməkdaşları əlində silahını qorumalıdırlar, elə deyil. Biləsiniz ki, Dilçilik İnstitutu bir elmi mərkəzdir. Bunun hansısa televiziyaya hökm eləmə imkanı yoxdur. Küçənin adlarını səhv yazan İnstitutu və yaxud Bakı Şəhər İcra Kəndində yerli icra qurumuna təsir eləmə imkanı yoxdur. Ona görə mən hesab edirəm ki, vətəndaş cəmiyyəti bu işdə çox fəal olmalıdır. Yəni, onların səsi daha ucadan çıxmalıdır. Azərbaycan televiziyasının qocaman diktoru Natəvan Hacıyeva ölkə televiziyalarında sözlərin deyilişindəki qüsurlara toxunub. Bax, oturmuşsunuz da, bax, mən onu akademik deyə bilərəm, yoxsa akademik deyə bilərəm. Əlbəttə akademik. Amma bax, televiziyalarda, bax, bu gündən etibaran açın, reklamlarda zatda gedir. Akademik Həsən Əliyevin, Əliyev küçəsində, məsələn, akademik. Bunu məlum, bəlkə düz deyirəm. Tamamilə doğru qoydunuz. Bax, bu bir də nə edirik? Düzdür, biz Azərbaycan. Biz Azərbaycanda yaşayırıq, Azərbaycan dili. Məsələn, amma biz bilməliyik ki, fransız sözləri sonda da qoydunuz, ingilis sözləri əvvəldə də qoydunuz. Amma heç bir, demək olar ki, heç bir televiziyada bu vurgulara fikir verilmiş, riayət olunmuş. Qulu Məhərrəmli bir neçə il öncə Türkiyə və Azərbaycan teleaparıcılarının söz ehtiyatını üzə çıxaran monitorinqə diqqət çəkərək, dillə bağlı problemlərin düşüncə tərzindən qaynaqlandığını vurguluyub. Dilin leksik fondu zəngindir. İndi bizə təzə orfoqrafiya lüğətində Nazım Əlim bir 110 min, 115 min söz yazıblar. Amma bunun neçə faizindən biz, neçə faizini işlədirik? Təxminən bir 5-6 il bundan əvvəl monitorinq aparmışlar. Məlum oldu ki, televiziya aparıcısının bir televiziya verilişinin aparıcısının leksikonda təxminən 300 söz işlənir. Bu çox biabırçılıqdır. Neçə il bundan qabaq? Ötən il, 2013-cü ildə Türkiyə Dil Qurumu deməli, televiziyada leksik fondun monitoringini aparmışdı. Məlum olmuş ki, 18-20 min söz işlənir Türk dilində. Yəni, bu təkcə dillə bağlı problem deyil, bu təfəkkürlə bağlı problemdir. Biz təfəkkürümüzün qurumasına yol verməli deyilik. Mütaliəmizi artırmalıyıq, bilgimizi artırmalıyıq, dünya görüşümüzü artırmalıyıq. Bəzən bir sözün arxasında çox böyük məna akumulyasiya olunur. Yəni, biz çox bəzən təəssüflənirik, çox bəsit aparıcıları görəndə, məhdud düşüncəli insanları görəndə və bunları üstə gəl, bu ortada indi belə toy-toğlusu kimi aradan çıxmayan şov biznes əhli var. Savadsız, səviyyəsiz, bəsit, əxlaqsız deməli, şov adamlar var ki, əlbəttə hamısına aid deyil, amma bunlar günün qəhrəmanı olur. Bir çoxları dili bunlardan öyrənməyə çalışır, halbuki bunların səviyyəsi və dil bilgisi həddindən artıq aşağıdır. Azadlıq Hərəkatçıları İctimai Birliyi gerçəkləşdirdiyi layihə çərçivəsində ədəbi dil normalarını ən yaxşı əməl edən 6 teleaparıcını mükafatlandıracağını bildirib.